Şeirlər, hekayələr və nağıllardan ibarət olan kitablar hər zaman daha cəlb edici görünüb. Bəs görəsən, hazırda uşaq kitablarına tələbat nə qədərdir? Bizim uşaqlar daha çox fantastikaya maraq göstərirlər. Nağıllar bir qədər unudulub. Kiçik yaşlı uşaqların valideynləri daha çox üstünlük verirlər. Məntiqi, öyrədici, məlumat verici belə kitablara. Əsasən ki, pandemiya, məsələn, bağlanma ərəfəsində valideynlərdə aktivlik yaranır. Onlar daha çox kitabları almağa üstünlük verirlər ki, bu evdə qalan müddətdə uşaqlar mütaliə ilə məşğul olsunlar. Bir xalqın inkişafı uşaqların düzgün tərbiyəsindən, təhsilindən başlayır ki, bu da yalnız kitablar vasitəsilə mümkündür. Hər il aprelin 2-si Beynəlxalq Uşaq Kitabı Günü kimi qeyd olunur. Uşaqların kitaba, mütaliəyə marağını artırmaq məqsədi ilə həm bugün, həm də müxtəlif vaxtlarda tədbirlər keçirilir. Amma yaxşı olar ki, pandemiyadan sonra belə maarifləndirici tədbirlərə daha geniş yer verilsin. Təbii ki, burada şair və yazıçıların da üzərinə böyük iş düşür. Uşaq yazıçısı Reyhan Yusif qızı deyir ki, az yaşlılar üçün əsər yazmaq olduqca məsuliyyətli işdir. Kitabların, əsərlərin dili yaxşı olmalıdır. Sadə, səmimi olmalıdır. Uşaq oxuduğuna inanmalıdır. Uşağın yaş kateqoriyasına uyğun olmalıdır. Uşağa kitabı böyük alır və valideyn bilməlidir ki, belə bir kitab nəşr olundu, belə bir kitab var. Onun uşağa faydası nədir? Ən vacib məsələ uşağı kitab oxumağa alışdırmaqdır. Bilirsiniz, bu lap körpəlikdən başlanmalıdır. Yəni, uşaq hələ heç danışa bilmir. Müəyyən yaşdan sonra, artıq tutaq ki, 2-3 yaşında, artıq danışmağa başlayandan sonra uşağa kitabı valideyn oxumalıdır. Daha doğrusu, oxumaqdan daha çox mən deyərdim ki, səhifələrə baxıb danışmalıdır. Valideynlər uşaqlara kitablarla düzgün rəftar etməyi də kiçik yaşlarından izah etməlidir. Öyrətmək lazımdır ki, kitabları cırmaq, əzmək olmaz. Çünki kitab böyük xəzinədir. Bu oxu saatını bəlkə də yatmazdan əvvəl salmaq yaxşı olar. Bəlkə də gün orta vaxtı, dincələndə filan. Mütləq bu saat olmalıdır. Uşaq gözləməlidir həmin vaxtı. Və həmin vaxtı çalışmaq lazımdır, evdə hamı oxusun. Ata da, ana da, nənə də, baba da. Yəni, kim varsa evdə, hamısı oxusun, uşaq görsün ki, hamı kitab oxuyur. Qoy özünün onun kitab rəfi olsun, onun bir güşəsi olsun, onun öz kitabları olsun. Bir çox kitab mağazalarını ziyarət etdikdən sonra qeyd etməliyik ki, əcnəbi dildə olan kitabların bədii texniki təxribatı daha yüksək səviyyədədir. Hətta o qədər ki, böyüklərin də diqqətini cəlb edir. Təəssüf ki, Azərbaycan dilində olan bütün kitablar haqqında bunu deyə bilmirik. Belə kitablar uşaqların tərbiyəsinə, müxtəlif biliklərə yiyələnməsinə və onlarda qabaqcıl ideyaların formalaşmasına müsbət təsir edir. Odur ki, övladlarınıza kitablar alın, onlara hekayə və nağıllar oxuyun, şeirlər və yanıltmacılar əzbərlədin və ya özlərinin oxuması üçün xüsusi saat təyin edin. Asuman Ağasiyeva, Rüfət Məmmədov, ATV Səhər.